saat 12'den sonra 44 yaşımı geri edeceğim. Ve bu 44 ilde... Tanınmış vəkil Şəfiqə Nağıyevanı avtomobil vurub. Hadisə vəkil Tarix Əliyevin doğum günü məclisindən çıxarkən avtomobil yolunu keçəndə baş verib. Digər qonaqlar vəkili avtomobillə hospitala aparıb. Saatlı şəhərində baş verən qətl hadisəsinin bəzi təfərrüatları məlum olub. Hadisə 4 iyun gecə saat 1 radələrində Saatlı şəhəri Axundov küçəsində yerləşən evlərdən birində qeydə alınıb. Belə ki, 2005-ci il təvəllüdlü Nərimanzadə Kənan Ehtiramoğlu, aralarında yaranmış mübahisə zamanı xalasının əri, 1978-ci il təvəllüdlü İsmailov Elşad Tofiqoğluna yaşadıqları evdə çoxsaylı bıçaq xəsarətləri yetirib. Sərxoş olan Elşad İsmailov hadisə yerində keçinib. Məlumata görə Kənan Nərimanzadə uşaqlıqdan anasını itirdiyi üçün xalasının himayəsində yaşayıb. Faktla bağlı Saatlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Kənan Nərimanzadə prokurorun qərarı əsasında şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. İbtidai istintaq davam edir.